Sən də sənəcəsiniz. Mən Aysə Cümşidlə bu gün sizinlə 5-ci sinif incilisindən Unit 3 review bölməsini başa salacağam. Deməli, bu səhifə 43-dədir. Beləsə baxaq çalışmaya. Listen to Andrew. Are sentences true or false? Burada 25-ci track var, siz de görürsünüz ki. Bu track'a qoğ asacaq. Sonra da çalışmamıza baxacaq. Deməli, qoşum. Track 25. I like doing different things in different seasons. I don't like going out in very cold weather. I prefer reading books and watching TV at home. Sometimes I play chess with my brother. In spring, I enjoy going out with my friends after classes. We love skateboarding in the park. I love when leaves change their colors. I enjoy riding my bike in the colorful leaves. In very hot weather, I often go out to the beach with my cousins. I don't like swimming. I prefer lying in the sun and playing in the sand. Deməli, çalışmamızda deyir ki, Andrew'a qulaq asın və cümlələr true-dur, yoxsa false-dur. Mən indi burada sizin üçün yazıram və siz də baxarsınız. Deməli, mən sizin üçün burada qeyd elədim. Deməli, birincisində he has got different hobbies in different seasons. Burada olacaq true. Çünki orada da deyirdi ki, onun deməli, müxtəlif fəsilləri, yəni fəsillərdə yəni müxtəlif hobbiləri var. İkiyə baxaq. He doesn't like reading books in winter. Deyir ki, o qışda kitab oxumağı xoşlamır. Bu olacaq false. 3. In spring, he doesn't spend time with his friends. Yazda o öz dostları ilə birlikdə, deməli, vaxt keçirir. Vaxt keçirmir daha doğrusu. Bu olacaq false. 4. In autumn, he enjoys riding his bike. O payızda o, deməli, öz velosipedini sürməkdən zövq alır. Bu olacaq true. 5. He doesn't like lying in the sun. O, deməli, günəşdə, yəni lying in the sun günəşin qabağında uzanmaq deməkdir də. Günəşin qabağında uzanmaqdan xoşlanmır. Bu olacaq false. Baxaq. İkinci çalışmaya. Complete the text with the words in the box. Deməli, qutudakı sözləri, bu sözləri yəni qoyacaq bu nöqtələrin yerinə. Mən fasilə verib sonra deməli, mən sizin üçün yazdım. Birincisini mətni qoya-qoya nöqtələrin yerinə tərcümə edək. Summer has got a lot of burada olacaq hobbies. Summer'in deməli çoxlu hobbiləri var. Her favorite hobby is swimming. Onun sevimli hobbisi üzücüsülükdür. Üzməkdir. Twice a week she goes to the swimming pool. Swimming pool. Deyir ki, həftədə iki dəfə o, deməli, belə deyim də, üzücülük hovuzuna gedir. She also has a beautiful bike. Onun həmçinin gözəl bir velosipedi var. She enjoys riding her bike. O öz velosipedini sürməkdən zövq alır. She is good at it. O bu işdə yaxşıdır. Summer doesn't like singing songs. Summer deməli mahnı oxumağı xoşlamır. She prefers listening to music. O, belə deyim də, musiqiyə qulaq asmaqdan üstünlük alır. Üstünlük verir daha doğrusu. Baxaq, çalışmaq üçün.
Look at the pictures and make up sentences about children's likes and dislikes. Şəkillərə baxacaq. Gəl bil ki, mən sizə başa salım. Likes and dislikes. Xoşladıqları və xoşlamadıqları burada verilib işarələrlə. Megan, Emma, Arzu. Megan deməli nəyi xoşlayır? Kanki sürməyi. Və nəyi xoşlamır? Telefona baxmağı. Qullanan cümlələr olacaq. Sonra Emma. Emma şəkil çəkməyi xoşlayır. Burada bu cərgədə var xoşlamaq. Amma rəsm çəkməyi xoşlamır. Arzu. Arzu, belə deyim, yemək pişirməyi xoşlayır. Lakin şahmat oynamaq xoşlamır. İndi bunları cümlə ilə quracaq. Məsəl üçün, mən özüm belə yazmışam buradakı. Birinci, oxuyum sizin üçün. Megan likes roller skating. Deməli, Megan skate sürməyi xoşlayır. Burada olacaq. Megan likes roller skating. Sonra xoşlamadığını da cümlə ilə quraq. Megan doesn't like playing game. Megan doesn't like playing game. Yəni, Megan oyun oynamağı xoşlamır. 2. Emma likes taking photo. Taking a photo. Emma, deməli, şəkil çəkməyi xoşdur. Emma likes taking a photo. Emma doesn't like painting. Emma doesn't like painting. Emma şəkil çəkməyi xoşlamır. 3. Arzu likes baking it. Arzu yemək pişirməyi xoşlayır. Arzu likes baking it. Arzu doesn't like chess. Arzu belə deyim, Arzu doesn't like playing chess olacaq. Burada Arzu şahmat oynamağı xoşlamır. Arzu doesn't like playing chess. Baxaq dördüncü çalışmaya. Complete the text with the words in the box. Deməli, yenə qutudakı sözləri qoyacaq nöqtələrin yerinə. Baxaq, bir dənə fasilə verim. Mən sizin üçün yazdım buradan. Deməli, birinci mətni qura-qura tərcümə edək. This book is very interesting. Deməli, bu kitab çox maraqlıdır. You can borrow it from our school library. Library. Deyir ki, bir saniyə başlayın. Deyir ki, sən bizim kitabımızdan, məktəbimizin kitabxanasından bunu, yəni kitabı qaytarasın. Borrow, borc vermək, yəni qaytarmaq. They give you a month to finish it. Deməli, deyir ki, onlar sənə ayda, yəni sən nə vaxt qutarsan kitabı, onda kitabı yəni istəyəcəklər. Sən verəsən kitabı. Then you need to return it to the library. Sonra sən o kitabxanaya qaytarmalı olacaqsın. The main characters of the book are Anna and Elsa. Deməli, deyir ki, kitabın əsas obrazları Anna və Elsa'dır. The auto is Landry Walker. Deməli, kitabın müəllifi Landry Walker. Baxaq 5-ci çalışmaya. Burada nöqtələrin yerində cümlələr quracaq. Məsəl üçün, mən indidən qurum. Why do you like swimming?
in the sea. Yok, belə deyim də. Why do you like swimming? Sən üzməyi xoşlayırsan. Why do you like swimming? Valla burada yer olsa həqiqətən yazıram. Baxım görüm bu altda yazma olarsa cümləni yazdım da köçürdüm. Baxım birinci cümləni yazdım mən. Why do you like swimming? Sən üzməyi xoşlayırsan. Deməli baxışda xəta oldu. Sən üzməyi xoşlayırsan. Niyə xoşlayırsan daha doğrusu? Because I like swimming in the sea. Çünki mən dənizdə üzməyi xoşlayıram. İki. Mən cümləni yazdım. Why don't you like playing chess? Cümlə belə olacaq deməli. Why don't you like playing chess? Nə üçün? Niyə? Sən şahmat oynamağı xoşlamırsın. Because I am not good at playing chess. Deməli, because I am not good at playing chess. Çünki mən şahmat oynamaqda yaxşı deyiləm. Üçüncü, yenə yazım sizin üçün. Deməli, cümlə belə olacaq. Why do you like snow? Sən niyə qar xoşlayırsan? Because I love making a snowman. Çünki mən qar adamı düzəltməyi sevirəm. Dördə baxaq. Deməli, dördüncü cümlə olacaq. Why do you love flowers? Sən nə üçün gülləri sevirsən? Because I enjoy seeing beautiful flowers everywhere. Çünki mən hər yerdə gül görməkdən zövq alıram. Belə, çalışmalarımızı qurtardıq. İndi edirəm ki, yaxşı videolar sizin üçün. Yorum yazmağı unutmayın. Kanala abunə olmağı, like atmağı da unutmayın. Sağ olun, salamat qalın.